Salam, sabahınız xeyir olsun. Zəbur 51. Mən sizdən çox xahiş edirəm ki, bu zəburu bugün oxuyasız. Buradan bir neçə bənd oxuyacaq. Ümumiyyətlə, bu zəburu oxuyanda mən düşünürəm Davudun hissləri haqda, onun fikirləri haqda. Deməli, burada zəburun başlanğıcında, daha doğrusu başlamamış yazılıb. Nə vəziyyətlərdə yazılmışdır bu zəbur? Musiqi rəhbəri üçün Davudun məzmuru. Davudun Batşeva ilə olan münasibətinə görə Natan Peyğəmbər onun yanına gəlib irad tutulandan sonra. Deməli, Peyğəmbər Davudu ifşa edib, Davud öz günahını başa düşüb, ondan sonra bu zəburu yazır. Bir neçə dəfə buradan oxşar sözlər oxuya bilərik. O birinci bənd deyir, bol mərhəmətinə görə qanunsuzluqlarımı sil. İkinci bənd, günahımdan məni təmizlə. Doqquzuncu bənd, özünü tut, günahlarımı görmə, bütün təksirlərimi sil. 'Oxuyanda, dua eləyəndə, düşünəndə bu zəbur haqda. Mən doğrudan o vaxtı yada salırdım. Haçan başa düşürəm ki, nə isə səhv eləmişəm. Bu böyük bir səhvdir. Və sonra dua eləyəndə istəyirəm sanki 1000 dəfə Rəbdən üzr istəyim doğrudan. Bilmirəm nə sözlərlə, bilmirəm necə. Amma üzr istəyirəm, bağışlanma istəyirəm bir dəfə də, bir dəfə də. Və elə bil ki, o hiss qalır ki, o günahın qalığı hələ də məndədir. Ki, o günahın köküntüsü və yaxud tamı hələ də qalıb. Mən yenidən və yenidən xahiş edirəm ki, Rəbb onu götürsün. Çünki biz təmiz olmaq istəyirik. Bizim ruhumuz indi bunun üçün acdır. O vaxt ki, biz yenidən doğulmuşuq, yeni bir istək oyandı bizdə. Mən inanıram ki, xilas olandan qabaq da bizim qəlbimiz o tərəfə doğru gedirdi. Bizim qəlbimiz təmiz bir şey axtarırdı. Müqəddəs bir şey axtarırdı, amma bilmirdi o nədir. İndi o vaxt ki, bizim ruhumuz bizə tərəf göstərir ki, o təmizlik Rəbdədir. Biz çox acıq bunun üçün. Və Davud burada deyir, deməli, 7-ci bənddə, məni zülfa ilə pak et, təmiz olun. Məni yu, qardan da ağ olun. Mən başa düşürəm bu hissi, bu doğrudan qəlbimizin, bilmirəm, qışqırığı, fəryadıdır ki, mən istəyirəm, bax, bu cür olum, ağ olum, təmizliyim, ya Rəb, məni yu, yox, ya Rəb, bir az da qalıb orada nəsə, yu, axıra kimi yu. Amma bilirsiniz nə haqda danışmaq istəyirəm. İkinci bənd haqda danışmaq istəyirəm. Təqsirlərimi tamamilə yu. Günahımdan məni təmizlə. Bu tamamilə sözü bu keyfiyyətdən danışır. Rus dilində başqa bir söz istifadə olunub. Çox dəfə kimi tərcüm olunub ki, çoxlu-çoxlu yu. Amma əslində qalsa bu söz keyfiyyətdən danışır. Tamamilə yaxşı sözdür ki, biz başa düşək. Ki, bu bir dəfə baş verir. Amma həmin o çox dəfənin effektini verir. Ehtiyac yoxdur ki, biz 1000 dəfə özür istəyək. Ehtiyac yoxdur ki, biz bir dəfə də, bir dəfə də, bir dəfə də bu günahı yada salaq.
Ama rap yuyanda doğrudan elə yuyur ki o keyfiyyət çox dəfənin keyfiyyətidir. O tamamilə yuyur. Orada qalıq yoxdur. Orada çöküntü yoxdur. O tam təmizləyir. Necə ki sonra Davud deyir. Ağ qardan da ağ olur. Rəb sadəcə götürdü bu təksiri. Sadəcə təmizlədi günahı. Yəni yoxdur orada başqa qalan bir şey. Və maraqlısı odur ki, bu imanla qəbul olunur. Bu tamamilə sözünə biz də oradan inanmalıyıq. Rəbb bunu öz kitabında belə yazır ki, mən yuyanda tamamilə yuyuram. Bu yoxdur. Əgər narahatçılıq gətirirsə, hansısa biz elədiyimiz iş, biz elədiyimiz günah, səhv, hansının ki, bəlkə bəhrəsini də bugünə kimi daşıyırıq özümüzlə. Bilin ki, bir dəfə bunu etiraf eləmək, bir dəfə bunu Rəbbə vermək kifayətdir ki, Rəbb tamamilə onu yusun aparsın. Yoxdur artıq o. Heç bir mənzərədə, heç yerdə onu iblis axtarsa da tapa bilməz. Heç kim, onun izi də qalmayıb. Gəlin özümüzü ruhlandıraq bu fikirlə bugün. Tamamilə yuyulub. Amin. Xeyir dualı olun.